özü təqdim edir. Mirzəliyev İsmail Nəsiroğlu. İsmail bəy, sizin müraciətiniz nə ilə bağlı idi? Mənim müraciətim, yəni biz hal-hazırda Sabirabad rayon Şəhrət köçkün düşərgəsindən yeni salınmış qəsəbəyə köçürülmüşük. Həmin qəsəbədə Şahlarov Şahbaz Ağalar oğluna şikayətim var. Məclis İstismar Komitəsinin rəisidir. Bəli, bəli. Yəni bizi incidir. Bizə rayonda ev satışı, otaqların, yəni rüşvət daxilində satışı ilə məşğuldur. Harca otaq sayına 800-100 min, hal-hazırda otaqlar qurtardığına görə qiyməti 2000-2500 miqdarında dəyişən otaqların satışı ilə məşğuldur. Bəs hansı otaqlardan gedir? Bizə yəni dövlət tərəfindən verilən evlərdən söhbət gedir. Bəli, məcburi köçkün kimi evlərimiz satılır. Şahlarov Şahbaz Ağalaroğlu tərəfindən. Bundan başqa da həmən sahədə, yəni Sabirabad rayon Şəhriyyət köçkün düşərgəsində yeni salınmış qəsəbədə bəzi problemlər var. JEK öz işini görmür. Yəni zibil bu yerləri dolur. Ondan sonra JEK-in işçisi yoxdur. Kanalizasiya boruları dolub. Yəni öz işi qalıb bir qıraqda, başqa işlərlə məşğuldur. Yəni Şahlarov Şahbaz Ağalaroğlu. Yəni bunun üçün mən köməklik göstərilməsini xahiş edirəm. Bəs bildirmişdiniz ki, bayaqların o torpaq sahələri ki var, dükanlara, obyektlərə satıbdır. İndi oradan sizin 8 sot civarında torpağınız var. Onu da satmaq istəyir, yoxsa necə? Bəli, həmin ərazidə harcısa 7-8 sot torpaq var. Deməli, 2 qəsəbə arasında yol var, yəni orta magistral sayıla bilər. Həmin yolda olan obyektlərin satışı ilə məşğuldur. Hal-hazırda torpaqlar satıla gəlib, yəni bizim əraziyə çatıb. İndi həmin ərazində polis və bəzi qüvvələrin sayəsində alıb bizdən, yəni satmaq istəyir. 1000 manata başqa obyekt kimi satılmağına istəyir. Yəni biz də buna yol vermək istəmirik ki, yəni bizim ev, yəni yaşayış yerimizin böyründə, yəni hansısa bir kafe mi, restoran mı, elə bir yəni düzgün çıxmaz. Yəni onu demək istəyirəm mən. O torpaqda siz nə kimi istifadə edirdiniz? O torpaqda yəni hal-hazırda yüngül hasar salmışıq. Yəni yüngül hasar, yəni hamı kimi biz də yüngül hasar salmışıq. Yəni kənd yeri olduğuna görə əkin, biçin, kənd təsərrüfatı üçün istifadə eləmək istəyirik. Yəni yaşıllaşdırmaq istəyirik. Salam əleyküm. Şahbaz müəllimdir danışan. Bəli. Şahbaz müəllim, sizlə danışan Kanal 13-ün əməkdaşı jurnalist Teymur Kərimovdur. Eşidirəm. Bu vətəndaş bizə müraciət edibdi, deməli. Kanal hansı kanal? Kanal 13 internet televiziyası. Kanal 13 internet televiziyası. Məcburi köçkün bizə müraciət edib ki, deməli onun 8 sot torpağını siz mənimsəmək istəyirsiniz, yəni iddia edir. Ki orada dükanlar var və onu dükan kimi şey eləmək istəyirsiniz. Yəni dükanların yerinə satmaq istəyirsiniz. Hə, o vətəndaş deyir. Onun əlində nə əsas var? Əlində əsas oradakı obyektlərin tikilməsidir. Deyir, yəni həmin cərgədə biz o video fraqmenti təqdim edib ki, o sən də fikirlə biləsən də. Mən ona deyirəm, yolu zədd eləmə. Cəmaatı yolun kəsmə gələn. Bu ərazi park kimi verilib, parkı kəsmə. Aç orada ağac əyək, nə istəyirsən elə gələn, sən istifadəndə. Nə vəzən elə, ancaq setka çəkib kəsmə. Onun istifadəsində verilmiş ev, evin yəni, nəsən zəyə başa salım, raboru da, rabor setkadandır, dəmirlərlə ramqalandır, xüsusi setkalandır. Söküm onu ev həyəti. Bunu pozmaq olmaz ama dövlət sənə verir bu yaşamağını ki. Yaşa burada heç eləyə bilməzsən sən burada. Hələm əlində deyilə müqabiləm varsa, yani ev sənə müqabilə əlim verilməyib sənə. Onu söküb, gətirib o düz asfalın qırağından həmin o park salınmazsın. Bizim nədir, sərəcamımıza verilmiş torpaq sahəsi kəsilmiş salın. Buna heç ilə deyildir. Ona bir dənə deyirəm ki, o kəsici setkanı götür. Ne istəyirsən həyək, ne istəyirsən elə. Sən patır gelmir, bir yaşamaq üçün nə istəyirsən, sən xeyirlə, nə istəyirsən elə. Adı kəsmə. Və bunu oradan söküb bura gətirmə. O kim, yanında mənim kiçirmə adam, polislər, bütün idara nümayəndəsi, hamısı olub orada, o gəlib deməklə diyor ki. Bəs o yolun qırağında kafelər tikilir. Ona münasibətiniz necədir? Nə kafe tikilir? Yəni həmin o, bunun tutduğu ərazinin yaxınlığında, yəni o cərgədə yerləşən. Kim nə istəyir, gözəl, üçün də evinin tüşü yoxdur. Evinin tüşündə birində məsələ ona tikilir.
sen de ne istiyorsan eyle. Protokola hiç kim getirmiş. Yani diyelim ki kardeşim o protokola hiç kim getirmiş. Bu ona diyelim ki senin evi düşürüyor bura. Aha. Sen de orada ne istiyorsan sen de eyle gider. Ama sen gelen hiç kim. Bir adam kesirse diyelim ki he, kimse sıkıp yolun asfaltını kırar. Transformatör, yüksek gerginin transformatör. Yanın bile arazi almışsa. Bu ona ne diyor? Oradan tabiyleyin yok, şabiyleyin yok. Kim ne deyip ki o? Mənim belə deyək də, olar mı ki, burada mübahisəli məsələ yaranır. Biz bu məsələni araşdırmaqda bizə yardımcı olasınız. Biz gələk orada bu məsələni araşdıraq. Nə məsələ deyək o qardaşım? Yəni bu torpağın orada satılması... Nə məsələ deyək o Yəni mümkün olar mı biz orada gəlsək, siz bizə yardımcı olasınız ki, bu məsələni birlikdə araşdıraq? Nə aradan, nə araşdırmaq? Bu araşdırılır, burada qaranlıq heçinə yoxdur. Bir tane ona dene ki sen gelmişsin sen yoksa yanınıza gelin. Yanımıza geldi şey verifti, bize video fragmentler verifti. Oradaki o obyektlerin tikilmesi, satılması, ne mollar evdeki. Ha, onlar boş şeyler, ha, o çok olur. Ha, ha. Kaşkınlara verilen evlerin otak hesabına satılması. Her şey oldu, boş söhbetti. Adam özünden neyse diyeyim de, neyse fikirleşim neyse diyeyim de. Yani bunu özünden gidilir söhbet, bu özü ne istiyor? Sizə. Özü deyir ki, orada mənim bu tutduğum ərazinin 8 sotu. Biz orada deyir meyvə, meyvə yox da, yəni tərəvəz məhsulları əkirik, yəni ailənin dolanması üçün. Onu da deyir. Heç nə əkilməyib bura, heç nə əkilməyib. Ərazi. O ərazidə bir dəqiqə o heç nə əkilməyib. Prosta o zaburu söküb, getirib biləcini çəkib yolu və salam heç bir şey əkilməyib. Ona deyir ki, qardaşım, ona əş ağac, gəl ağac, park sal orada. Nəsə tikcilə, deyir mən telefon tükəndə gecəm, tik deyim də, sən Sən gəl, əgər bir adam burada deyilsə ki, burada niyə edilsə, onu görsək ki, belə çıxar.